Təqribən bir ay öncə Müsavat Partiyası qurultay keçirəndə bəzi kartların hələ o zaman açıqlığa qovuşduğunu yazmışdıq. Yazmışdıq ki, AXP sədri Əli Kərimli Tofiq Yaqublunun vasitəsilə Müsavatı parçalamağa çalışacaq. Yəni Tofiq Yaqublunun Müsavat Partiyasının sədrliyinə namizəd olmasının arxasında dayanan məhz Əli Kərimlidir. Trendin məlumatına görə bunu jurnalist Oktay Hacımusalı deyib. Onun sözlərinə görə hələ o zaman AXP sədri Müsavatın içindəki Tofiq Yaqubluya və onun komandasına stavka etmişdi. Müsavat Partiyasında Arif Hacılı başqan seçiləndən sonra təbii ki, Əli Kərimli stavka qoyduğu şəxsi boşda qalmasına imkan verə bilməzdi və vermədi də. Oynanan oyunda əvvəlcə 19 oktyabrda keçirilən icazəsiz aksiyada Tofiq Yaqublunun həbs olunmasına şərait yaradıldı. Bu barədə daha ətraflı məlumatı OXAS saytından əldə edə bilərsiniz.